Bakalım yeni sezona uygun. Çalmak köyüne. Gold glitter'dir. Çok rahat bir libastı. 48 aralığı. Biraz göyün Erman o filialını da açıq, ondan sonra siz de karofkaları açarsınız. İnşaatçılar filialı deyir, niye koymadınız canlı açıq, karofkalarımız gel. Onun 5 dəqiqə, onun 5 dəqiqəyi açın. Köyünəyə də baxın, bax belə bir şeydir. Ölçə aralığımızı fikirdir 8, qiymətimiz 135 manat. Toy üçün 50 kirazmerimiz var. Var, bəli. Var. Gəlin mağazaya, nə lazımdır sizə qulluq eləyək. Bu da Mangır firmasından çox gözəl bir, sadə belə bir klasik geyimdir. Çox qəşəng printlərləndir rəng olaraq. Ölçə alınmış bir qız səkiyir. Triko material, orta yaş xanımlar. Ölçə alınmış Kanet firmasından. Qiymətini deməyəcəm, qiymət başı super. Xanımlar buyurun, 75 manat. Ölçə aralığı 48. Bu üçlü dəstimiz də çox gözəl dəstdir. Üçlü dəst. Bəli, 42-dən 48-ə qədər ölçü aralıqları. 48-dən. Çox sağ olun, Allah sizə sağ olun, Allah sizə var eləsin. Bu geyimimiz var. Baxın, tam sadə. Süper qalın. Çox gözəl bir geyimdir. 42-48 aralığı. Var xanım, var. Hər yaş üçün toy paltarları var bizdə. Sadə düz, yəni klasika. Bu sadə düzləri göstərməkdə məqsədim o müəllimələrin, yəni günün sayı azalıb, pencək altı geyməyə sadə bazlı paltardır. Qiymət də süper, 75 manat. Sevilən geyimimiz ikinci dəfə bir daha təkrarı gəldi. Ölçü aralığı 42-48, bax bu da altınlı. Hər bir yeri istifadə edə bilərsiniz, bazılı geyimdir. Küçük rəzmər inşaatçılar filialında, bir rəhmətli filialında var. Altarımız da bax, yeni gələn kollektorumuz da super. Ölçü aralığımız Miramiya firmasından da 42-48. Hər yeri geyinə bilərsiniz, geyindir. Özümün sevdiyim geyim. Əslində bunu geymək istəyirdim. Gələn səfər bunu geyinərsin inşallah. İnşallah qalsa, yəni, hə, qalsa. Paltarımız da çox gözəl, sadə. Amma əyində çox şıq oturuşu var. Material olaraq strejdir. Ölçə aralığı 42-48. Salam, hansı filialda endirim var ziyafət geyimlərinə? Salam, gözəl xanım. Bütün filiallarımızda var. Bütün filiallarımızda var. Yaxınlaşıb əldə eləyə bilərsiniz. Çox gözəl dəsti boyun hazır vəziyyətdə olanı göstərim. Buyurun. Baxın. İkili dəsti. Birisi buyur, tizir trendikdə düşüb. Qəbdədir. Xanım, siz şəkilləri çəkin, sonra direktlər göndərək. Nərgiz butik dögünən ürək. Uç Nuruş. Nuruş gəldi. Qalımında var eləsi. Bol geyinən xanımlar. Ceyran ələr yorulmayasız. Nuruşdur, Ceyran ələr yorulmayasız. Çox sağ olun, biz Ceyran ədəyik. Ünvanı diyərdiniz var, Ceyranlar. Baş, baş. Başqalarının təkrarı bizə ehtiyac deyil. Kutlər paltar. Ən çox çeşid hardadır inşaatçılar, ya Nərmanov. Ən çox çeşidimiz xanımlar inşaatçılar filialındadır. Amma Nərmanov filialında da varımızdır modellərimiz çoxdur. Yaxınlaşa bilərsiniz. 85. Bunu göstərdik, bu paltarı istəyirdim bir dənə göstərəm. Cavan kilolu xanımlar. Ünvan Nərmanovda Magdonsun yanından üzü köhnə Çapayev küçəsi tərəfə gələndə yolun sağında 3-cü 5 mərtəbənin altındayıq. Qiymətini də vurguluyum. Qiymət başı super. Unibank Access Bankla üzbəyiz yoldayıq. Kontakt, özür istəyirəm. Unibank Access Bankla üzbəyiz yolda. Kapital da var yolun üzündə. Verdə firmasından yeni kolleksiya. Aytacığım, operatorların gənimi. Operatorların rəyi. Leyla xanım yazır ki, sizdən 3 dənə don almışam, superdir parçaları, çox razıdır. Allah canınızı sağ eləsin, 3 yox, inşallah hər dəfə gəldikcə 5-5 çıxar. Vafşa Agronur salamlar, Nuruş. Bu kostyumunuz çox gözəldir,
42-48 aralığı, qiyməti 170 manat. Xanımlar, buyurun, çox gözəl. Xanımın əynindəki libas 100 manatdır. Oy. 100 manatdır, özür hesab edin. Halter deyib ki, mən burada dayanmaq istəmirəm. Satılmaq istəyirəm. Gəlin, mənə alın, mən buradan canım deyib otaraq. Nömrəmiz 051-700-409. Zəhmət olmasa bu tərəfə yaxınlaşın. Bu geyimimiz çox gözəl bir geyimimizdir. Hə, yenidən geldi bu modelimiz sifarişlə. Can və xoş, öpürəm. Özəl, gözəl müştərim Mahirə xanıma satmışam. Super, dünən onun yübileyi olacaq bugün. Bugün onun yübileyi giyinim. Mənə şəkil göndərsə, mən inşallah... Salam, qarışqalı dəst neçəydi? Qarışqalı 170 manat idi o dəst. 70 manat bəli. Bu 170 manat. Super, super gününüz olsun. Super paltardır, ölçülərimiz var. Var xanım, 110 kiloluğa da var, 120 kiloluğa da var. November firmasından baxın, bax belə kərpiç rəngli, sadə, çox gözəl bir qeyimdir. Ölçü aralığımız 42-48, qiymətimiz 110 manat. Yuxarıdakı kostyum neçədir bilirsiniz onu, baxın. Bu kostyumumuz bəli, bəli. 30% indirimdədir. Bu kostyumumuz 30% indirimdədir xanımlar. 150. Ay, niyyət, uzun sezon bitdi, indirim bitib. Şu 150 manatdır, yəni 150 manat qiymətidir gözəl xanımlar. İndirim vaxtı kərə indirimdən yararlanarız. Bu da bizim çox gözəl. Ay tacım, can Nuruşum. Sadə düz. Niyə pul yığırsan Nuruş? 42-48. Pul yığır. Qarışqalı razməri 42-dən 48-ə qədərdir. 42-dən 48-ə qədərdir. Nərimanovun gözü. Export. Çox gözəl, qəşəng, bir gündə satıldı, valla, bir gündə satıldı. Çünki bir gün içində, bir gün içində satıldı, çox gözəl. İkinci evi tekrarını gətirdirmişik. İnşaatçılar filialımızda da var ondan, yeni gəldi. Xanım, cavan qızlar üçün, yəni balaca bədən istəyirsiniz, inşaatçılar əhmətli. Amma cavan qızlar üçün, topuşlar üçün var. Bu da baxın, belə bir ikili dəstimizdir. O neçəyə idi, xanım xanım, o dəst bundan qabaq göstərdi. 135 manat. 135 manat. Bu ikili dəstimizdə bax, super bir şeydir. Pencəyi tək də geyinilə bilər, başqa bir geyimlərlə. Ölçü aralığımız yenə vurgulur. Bəli, ziyafət geyimlərimiz bizdə indirimli var. Güzel belə pencəyin arxada belə bir modeli var. Yəni dəyişik bir şeydir, eksklüziv olaraq. Şalvarlı üçlü dəstləriniz var da indirimdə, onlardan qalıb. Bəli, qalıb. Paltarımız da çox qəşəng, Marimar firmasından. Sumqayıtda hardadır mağaza? Sumqayıtda köhnə qızıl unvermağının içərisində. Qara sadə donlar göstərin. Göstərildi gözəl xanım. Sigrova atlas köynəyimizdən qalıb xanım. Sigrova atlas köynəyimizdən. Nuruş, bu günlər mənim yaradıcılıq gecəmdir. Nə olub sənə? Bura Nərimanov filialdır xanım. Təbriz küçəsi 85. 2 ədəd, bax belə bir köynəyim qalıb. Bir bu qalıb. Bir də kofta tərzində qalıb. O çıqrovadan qalmadı, yeni gələnlərdən. Salam bilirsiniz. Siz bu tərəfə keçin, zəhmət olursa, onu da çəkilişmək. Narahat olmayın. Yeni gələnlərdən qalmadı. Yox, uşu qalmadı. Onun hoş olur. Bir dənə bu qalıb. Hə, bir də bunu soruşur. Sıra iki ölçüdür, balaca ölçü qalıb. 42 ehtiyacısa buyur. Köynəklərin çeşidləri fərqlidir, xanımlar, ölçülərimiz var. Onları belə... Xanım, deyir, mən sizin... Salam, gündəlik geyimlərə indirim var, bəli, var. Ən gözəl platyalar sizdədir. İndirimli geyimlərimiz var. Var eləsin, filialarımız. Biraz da istəyirsiniz, xanım, xanım, bir dənə zəhmət olmasa, biraz da o ziyafətlərdən göstərək ki, bilsinlər ki, göstərin. Sonra keçək ki, çünki bizdə çox soruşurlar ki, Nərimanov filialında ziyafət geyimi var. Biraz göstərək ki, xanımlarımız məlumatları olsun ki, Nərimanov filialında var ziyafət geyimi. Yox, bura Nərimanov filialıdır, xanım. Şufon material, bax belə abajorlu işləməli. Bu modelimiz çox sevilən oldu, həqiqətən də, çox. Axşama qırğın canlı Nuruşla inşaatçılarda. İnşallah. Bu dəstimizdə baxın, sezona uyğun. Toyluq şifonlar varsa göstərin baş üstə. 52-54 razmer var, bəli. Gündəliyə giyməyə rahat giyim, çox gözəl bir paltardır, material əyində oturuşu, çox qəşəndir. Deməli, belə Aytaç xanım... Gedək bir də ziyafəti göstərək, həm də bir də onu nəzərə çatdıraq. İndi bu saat karufqalarımız gəlib inşaatçılar filialına, xanım xanım, canlı indi açılacaq orada. Piyana firmasından
Yani hanımlarımız buyursun mağazaya gelsin. Hanım gelin, ürəyiniz istədiyi şeyi ala bilərsiniz yani. Gidin. Bu da ziyafət. Yeter ki siz mal isteyin. Yeter ki siz mal isteyin hanımlar. Mağazaya buyursanız biz sizi çok bir şeyle təmin edə bilərik. Mən sizə belə bir şey deyim. Bax, uzun indirimlərimiz də var. Bu yeni paltarı ziyafəti göstərin. Çok 46 razmer göstərin zəhmət olmasa baş üstə göstəririk. Bax, bu göstərdiklərimizin hamısının 46 razmeri var. Nuruş, axşam gözləyirəm səni. Qəşəng bir dənə canlı üçün gəl. Dünən gəlib mağazaya. Hanım, şalvarlı da var, yuqqalı da var, jiletli də var. Hər bir cür takımlarımız var. Paltarlarımız çoxdur. Sadə. Çox gözəl.